Ə deməli Bakıda Bakının baş planına əsasən təsdiq olunmuş yeni baş plana əsasən 2040-cı ilə qədər metro stansiyalarının sayı artırılacaq, 48-ə çatdırılmalıdır. Səhv eləmirəmsə, sujetlə ətraflımsaqda məlumat var. Bəs bizim bizdə bilirik ki, təcrübəmizdə belədir ki, metro metro stansiyasının tikintisi bəzən illər çəkir, də bunu bilirik. Bəs 2048-ci ilə qədər metro stansiyalarının sayını 48-ə çatdırmaq mümkün olacaqmı? Riyazi hesablamayla götürəndə mümkün olmur. Bəs ekspertlər nə deyir bu barədə? Burada bizim e, nəqliyyat ekspertləri çox önəmli açılış ver bilər. Metro yalnız yerin altında olmamalıdır. Yerüstü xətlər də çəkmək olar ki, bu da prosesi təzələşdirə bilər. Əməkdaşımız Nərmin bu məsələni araşdırıb. Yeni təqdim edilən baş plana görə 2040-cı ilədək Bakıda metro stansiyalarının sayının 46-ya çatdırılacağı gözlənir. Baş sizə deyim ki, bu dəqiqə dünyanın müxtalif ölkələrində, məsələn, Yaponiyada, Çində, Qərbi Avropa ölkələrində Bakı kimi şəhərlərin Metro stansiyalarının sayı 200-dən çoxdur. Əgər lazımi sərmayə qoyulsa, lazım sərmayə nəyə qoyulacaq? Yeni tuya qazma avadanlıqlar alınmalıdır. Yeni tikinti şirkətləri cəlb olunmalıdır. Yəni potensial artırılmalıdır. Artıq 9-a 9 ilə 1 stansiya yoxdur. İldə 3-4 dənə stansiya tikilməlidir. Memar Elçin Əliyev isə hesab edir ki, bu vaxt arzında deyilən sayda metro stansiyasının inşası real deyil. İndi Qara Qabğı sonrasında əsas investisiyalar ölkənin ora gedir və təbii ki, biz birinci növ o zonanı səhiyyət səviyyəsini qaldırmalıyıq ki, insanlar ora köçə bilsinlər. Amma bu proqram kimi onun yazılması, belə məqsəd qoyulması biz mü müsbət xaldır. 2040-cı illə olmasa da, 50-ci illə, 55-ci illə, amma mən bilirəm ki, bu inşallah həyata keçiriləcək. Hələ ki, tikinti işlərinin ardıcıllığı haqqında da məlumat verilmir. 40-cı ilə qədər sənəddə 46 stansiyanın metro stansiyasının inşası planlaşdırılır. Bunların hansı ardıcıllıqla gedəcəyi əvvəlcədən söyləmək, yəni mən düşünürəm ki, də düzgün olmazdı. Amma həmin müddətdə 27-ci ilə qədər müəyyən işlərin görülməsi nəzərdə tutulur. Yeni istiqamətlərin ə inşası nəzərdə tutulur. Bu bir neçə stansiya olacaq. Ekspert Elməddin Muradlı hesab edir ki, qarşıya qoyulan məqsədə çatmaq üçün iş planı düzgün qurulmalıdır. Əlbəttə çatdıra bilərik. E, texnika var, texnologiya inkişaf edib və metronun e, yanaşmasının da bir az dəyişməsi müsbət təsir göstərəcək. Bizim metropoliten, yəni nədənsə elə əvvəldən bu düşüncədədir ki, bütün metro stansiyaları yerin altında olmalıdır. Biri bir də bir anlaşış yoxdur. Yəni hökumət deyir ki, yerin altında olsun. Yerüstü e, stansiyada ola bilər. Ekspertin fikincə yerüstü metro stansiyalarının nişası ucuz başa gəlir. Bununla vaxtda da qənaət etmiş olarıq. Bakının altı qurutucuları. O suları qurtmaq üçün bir sürü oyna qədər beton vururlardı. Nə qədər işlər görürlər. İndidə ki, başında hər yerin binalarla tikiblər. Təməli ora qədər gedir çıxır. Yəni sən metronu nə qədər dərin qazmalısan ki, o binaya təsir göstərməsin. Olub isə metro stansiyası tikiləndə qarşılarına elə bir maneə çıxır ki, məsəl metro nun həmin hissəsini yerüstü yer gedir. Olur məsəl üçün çıxıb 2 kilometr yerüstü gedib, sonra yenə daxil olur tunelə. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri müavini də etiraf edir ki, işin əsas çətinliklərindən biri coğrafi və geoloji şəraitin tədqiqidir. Deyirsiz ki, həmin xətlərin çəkildiyi bütün istiqamətlərdə müəyyən problemlər var, yəni ərazilər məsəlmaşıb, həmçinin də coğrafi, geoloji şəraitdə öyrənilməlidir ki, metro xətləri tələb olunan standartlarda inşa oluna bilsin. İşlərə başlanılmasa belə ideyanın özü müsbət qarşılanır. Paytaxtın tıxac yükünün azalması üçün metro stansiyalarının artması əsas şərtlərdəndir. Bəli, metro xətti, metro stansiyasının tikintisi çox ağır prosesdir, xüsusilə bu yerin altında baş verəndə. Bəs biz niyə yerüstü e, modellərə keçmirik? Dünya 5 xəşərlərində yerüstü metro xətləri də var. Düzdür indi bunu deyəndə Atena kontr cavab olaraq belə deyirlər ki, yerin üstündə yer var ki, metro xətti çəkməyə bir yer var ki, hər yer zəbt olunub, binalar tikilir, yollar elə, yəni yer olsa elə yolları genişləndirərlər də tıxacın qarşısını almaq üçün. Yəni metro xətti üçün ayrıca bir yol. Amma düşünürəm ki, məsələn, bəzi metro stansiyaları var Avropada. Belə şəkildə bəlkə yerüstü həm ucuz metro. başa gəlir, əziyyət az olur, həm tez başa gəlir. Həm də ki, məsələn, belə ola bilər. Məsələn, bir stansiyanın bir hissəsi yerin üstündən deyir. Sonra təzədən enir tunellə. Məsələn, biz də tun e, yerini alırıq. Sürüşdə baxıb-baxıb mən onun fikirləşdim ki, onsuz da xırdalan istiqamətindədir də ən böyük problemlər. Mən bildiyim qədərilə Xırdalan ərazisindən qatar xətti də keçir. Məsələn, bir sürət qatarı xır, Xırdalana açılsa pismi olar? Əlbəttə yox. Ya da çox mübahə başa gələr? Əlbəttə yox. Ümidə bu xırdalan, Xırdalana. Bunun da qarşısı alınar. Xırdalana əməli başlayana can çəkilməlidir. Onlar bilir, yəni mən mən bu qədərini düşünürəmsə, onlar nələr düşünə bilər? Amma bu düşündüklərini həyata da keçirmədilər, təzələştirmədilər. Çünki belə olması cəmi saatlarla tıxacla gözləyir. Ey, valla, Xırdalanda xansa qohuma gedəndə adam dərç çəkir ki, yenə Xırdalana gedir gün ortadan yola çıxırsan ki axşam normal vaxtda gedib kimin sevinə çatasan